Ermənistan məlum məğlubiyyətdən sonra bütün sferalarda müvazinətini itirib və bu vəziyyətdə seçkilərə hazırlaşan xalq çaşqınlıq içərisindədir. Üstəlik iqtisadi tənəzzül vətəndaşların sosial vəziyyətini dözülməz həddə çatdırıb. Adam başına düşən borc 2960 dollar ətrafında dəyişir. Bir tərəfdə müharibəni uzudmuş Paşinyan, digər tərəfdə isə Nikolun uğursuzluğundan maksimum istifadə etməyə çalışan Koçaryanı görürük. Dolası ilə ermənilər bir uğursuz liderin digəri ilə dəyişdirilməsi ərəfəsində görünürlər. Ermənistan işğalçılıq siyasətinin qurbanı ilə ermənlərin özünü çevirdi. Ermənistan cəmiyyətində də bununla bağlı artıq aydın təsəvvürlər var. Diqqət yetirsək görərik ki, Ermənistan cəmiyyətində bu gün heç bir siyasi qüvvəyə etimat yoxdur. Çünki siyasi qüvvələr vaxtilə elektoratın ona göstərmiş olduğu etimatları doğrultmadı. Amapuna baxmayaraq çox maraqlı eyni zamanda paradoksal bir vəziyyət də müşahidə olunmaqdadır. Ermənistan cəmiyyəti məcburən pis və daha pis arasında seçim etməlidir. Bir neçə vaxt müddət məşhur Qəllab şirkəti tərəfindən Ermənistanda ictimai rəy sorğusu keçirildi. Rəy sorğusunun nəticəsindən bəlli oldu ki, cəmiyyət həqiqətən də heç bir siyasi qüvvəyə etimad göstərmir, amma buna baxmayaraq Paşenyanın Yarıtmaz fəaliyyəti fonunda onun müəyyən elektoratı qalmaqdadır. Keçmişin uğursuzları Ermənistan üçün parlaq gələcək vəd edirsə, bu kifayət qədər mübahisəli məqamdır. Ekspertlərin fikrincə, paşınyan bu müddətdə partiya səviyyəsində siyasi rebrendinqə əl atsaydı, belə olan halda xalqa veriləcək yeni vədlər meydana çıxa bilərdi. Çünki indiki vəziyyətdə sıravərmənlərin qarşısına çıxacaq aşkar lider yoxdur. Belə olan halda köməyə ancaq vaxt tutmaq məqsədi güdən vədlər gələ bilər. Namizədlər indiki vəziyyətdə həm maliyyə, həm də təşkilatlanma baxımından çətinlik çəkirlər. Ermənistanda yaranmış mövcud seçki qabağı vəziyyət məğlub ölkənin bataqlıqdan çıxmaq cəhdinə bənzidir. Ermənistan müqavimət göstərdikcə batır və bu bataqlıqdan çıxmağın yolu sivil ideyaların təbliğindən keçir.